Hanımlar ve canablar, hazır olun. Heyecanlı gece şovu başlıyor. Şovu takdim edin. Şovmen Ercan Resulov. Geceniz hayır olsun. Hürmetli Atı Vesil kanalının tamaşaçıları. Geceniz hayır olsun. Bizi burada canlı izleyen dostlarımız, El Canlı Gece Şovusu başladı dostlar. Başladı, değişme kanalı. El Canlı başladı, değişme kanalı. Tavrını gözleri Akrebi de geldi zamanı. Biz de sana kalın cumalı. Buradır eğlenceli mekanı. El canlı gelsin, el can başlar şovu, güldür amanı, yüzümüz gülsün. Aa, başlar şovu, güldür amanı, yüzümüz gülsün, yüzümüz gülsün. Teşekkür ederim. Ve bir məlumatı sizin nəzərinizə çatdırmaq istəyirəm. Deməli, bugün sosial şəbəkələrdə yayıldı bu məlumat. Bizim əziz dostumuz, tanınmış meyxanaçı Xəyyam Quliyev dedilər ki, xəstəxanaya yerləşdirilib. İndi bizim əməkdaşlar hal-hazırda xəstəxananın önündədirlər. Hörmətli Şahin Cavadsoy oradadır. Mən istəyirəm əlaqə saxlayaq Xəyyamın son durumu ilə bağlı. Əsas vəziyyəti istəyirəm bizim tamaşaçılarımızın nəzərinə çatdıraq. Əgər əlaqə olarsa, mütləq bizə məlumat verin. Hal-hazırda yoldadırlar, gedirlər həmin, belə deyək, xəstəxananın önünə. Oradan birbaşa məlumatlar təqdim edəcəm sizə. İki nəfərsiniz bugün, yoxsa... Elgiz gələcək, hə, o da oradadır. Bizim əməkdaşdan bir yerdə gedib. Elə program başlamamış, bizə məlum oldu ki, həm də bizim Elgizin dayısı oğluydu, səhv eləmirəmsə, hə. İndi təki hər şey salamatçılıq olsun. Bu saytlar elə olublar ki, saytda döyürlər, hərənin bir telefonu var. Götürür özü üçün bir səhifə açır, adını da qoyur, nə bilim, şok xəbər, olay xəbər, xəstə xəbər, düzgün xəbər. Bir dənə məlumat yazır, oradan qoyur. Obirlər də oturublar evində, görürlər, bunda xəbər çıxır, onlar da götürür, hamısı yayır. Bir dəqiqə məlumat yayılır, aləmi qarışdırırlar bir-birinə. Ona görə ən düzgün və ən dəqiq xəbəri, ən dəqiq məlumatları da elə çalışın televiziyalardan öyrənin. Çünki televiziyalar heç vaxt təqdimləşdirilməmiş məlumatlar heç vaxt təqdim etmirlər. Ən azından yerində məlumat təqdim edirlər. Bizim kimi qoşun zəhmət olmasa artıq məlumat verirlər ki, Şahin Cavadsoy oradadır. Elcan bəy, bəli, gecəniz xeyir olsun. Gecəniz xeyir olsun. İstərdim ki, operatorımız göstərsin. Biz hazırda akademik Cahangir Abdullayev adına Elmi Tədqiqat və Kardiologiya İnstitutunun qarşısındayıq. Aha. Və bizdə bu saata olan məlumata görə Xəyyamın səhhəti bugün bir neçə dəfə pisləşməyə doğru gedib və məhz bu səbəbdən də sosial şəbəkələrdə, xüsusən də TikTok platformasında bir neçə yanlış məlumatlar gedib və bu haqlı olaraq meyxanaçının doğmalarını təşvişə salıb və xüsus olaraq da onun həmkarları xəstəxanaya axın edirlər. Hazırda bizdə olan məlumata görə bir neçə meyxanaçı var ki, içəridədirlər. Sadəcə çəkilişdə canlı yayıma qoşulmaq istəmirlər. O yüzdən də biz məhz onun yaxın qohumu, bizim X-Trio qrupunun solisti Elgiz Nəcəfovu çalışacaq ki, son məlumatları ondan işləyək. Buyur, buyur Elgiz. Başınız xeyir, salamlayıram. Elcan, sənə təşəkkür edirəm, bax bu təşəbbüsə görə, Elcanlı komandasına görə, komandasının, bəli, yaratdığı bax bu təşəbbüsə görə. Bəli, hal-hazırda
normaldir vəziyyət, inşallah getdikcə. Bugün gün boyunda özündə hər hansı bir səhhətində problem olub mu? Ümumiyyətlə neçə gündə artıq xəstəxanada yerləşib və Elcan bəy xüsusi olaraq vurğulamaq istəyirəm ki, reanimasiya şöbəsində müalicəsini davam etdirir. Həkimlər müsbət rəyin bəli, reanimasiyadadır və həkimlərin çox ciddi müdaxiləsi ilə o hələ də mübarizə aparır, yaşamaq mübarizə aparır və nə yaxşı ki, irəliləyiş var səhhətində. Bəli, əlbəttə, inşallah normaldır, getdikcə daha da yaxşı olacaq. Və indi biz çalışacağıq ki, bir neçə dəqiqədən sonra əgər imkan olsa, sənət dostları ilə də müsahibələr etməyə çalışacağıq. Bir sual verim Şahin, yəni qorxulu heç bir məsələ yoxdur da, yəni yaxşılığa doğru gedir. Yox, yox, qorxulu. Qorxulu heç bir məsələ yoxdur. Elcan bəy və sizdən də xahiş etmək istəyərdik ki, siz də çünki özünüz də kifayət qədər sosial şəbəkədə izləyici kütləniz var və xahiş edirik ki, bu cür dəqiqləşdirilməyən informasiyaları yaymasınlar. Xüsusən də burada internet fenomenlərinə səslənirik. Yəni, reyting xətrinə lazım deyil bu cür şovları gündəmə gətirmək və bir insanın taliyi ilə oynamaq olmaz. Təbii sözsüz bu mənim öz başıma da gəlib deyə mən belə məsələləri ciddi yanaşıram, amma indi Allahdan yenə şəfa arzuluyuruq, tezliklə ayağa qalxsın. Şahin, bir sual da verim, zəhmət olmasa soruş Elgizdən. Mən bilən, bir dəfə də Xəyanda bu məsələ baş vermişdi, ürəklə bağlı bir problem olmuşdu, hə? Çünki mən çoxdan tanıram Xəyanda. Xəyanda bir dəfə də... Bəli, olmuşdu belə. Ürəyində bağlı problem olmuşdu. Bəli. Bunu rahat danışın. Olmuşdu, bəli. Elgiz, bundan öncə, bir neçə il öncə səhvləmirəmsə, yenə belə bir məsələ baş vermişdi. Onda şükür Allaha bu yaxşıya doğru atlatmışdı bu məsələni. Yəqin ki, bu məsələ də tezliklə ötüb keçər. İnşallah bu da bəli, tezliklə həkimlərlə özünüz danışırsınız, özünüz görüşmüşsünüz həkimlərlə bir qohum kimi, bir dayıoğlu kimi. Bir boğulu kimi görüşmüşsünüz özünüz. Elcan bəy, həkimlərin çox ciddi bir müdaxiləsi var və onlar heç bir şəkildə görüş etmirlər, yəni görüşə icazə vermirlər. Elə əldə etdiyimiz məlumata görə meyxanaçıların əksəriyyəti, bəlkə biz daxil olaq, görək orada vəziyyət necədir. Çalışacaq ki, buradan... Şəhəm, bir məlumatda tez deyin mənə, neçə gündür artıq oradadır, yoxsa bugün daxil olub? Beşinci gündür burada yerləşdirilib xəstəxanada. Hə, artıq beş gündür. Beşinci gün tamam olur, belə deyirlər. Aha, artıq beş gündür. Var orada kimsə olunlardan. Və inşallah ki, qohumlar yox, meyxanaçı dostları buradadır. Hə, kim oradadır, zəhmət olmasa, görün danışmaq istəyən olsa... Onlar da hər halda 5 gündür oradasın, sadəcə məlumat bu gün yayılıb. Bir neçə dəqiqədən sonra çalışacaq ki, bəli, bir neçə dəqiqədən sonra çalışacaq ki, yenidən canlı bağlantıya qoşulur. Yaxşı, Şahin. Çox təşəkkür edirik ətraflı məlumata görə. Xatırladım ki, meyxanaçı Xəyyam Quliyevin səhhətində yaranmış problemlə əlaqədar əməkdaşlarımız, gördüyünüz kimi, xəstəxananın, daha doğrusu cərəyən üstünün önündə idilər. Ən son məlumatları diqqətinizə çatdırdılar. Bizim bir süjetimiz var idi Xəyyam haqqında, var mı? Təqdim eləmişsiniz artıq. Hər halda təşəkkür edirəm. Əməkdaşlarımıza çox sağ olun deyirəm və dönürük öz proqramımıza. Proqramımız davam edir. Tək ki, hər şey yaxşıya doğru olsun. Heç kim xəstələnməsin. Həmişə sağlam olasınız. Və qonaqlarımızı təqdim edim. Çox gözlətməyim onları. Sonra deyərlər ki, bizi çox gözlətdin. Gələrlər, hirslənərlər bizə. WhatsApp QR kodumuzu deyək, WhatsApp QR kodumuzu tez deyək və dünənin qalibini də, dostlar, dünən qalib olmayıb. Deməli, hamı tək-tək şəkillər göndərmiş deyə qalib olmamışdı. Bax, bu QR kodumuza mobil telefonun kamerasını yaxınlaşdırırsınız, self eləyirsiniz. Televizorda elcanlı program görsənmək şərti ilə, görünmək şərti ilə və göndərirsiniz bizim WhatsApp ünvanımıza. Biz onu yayımlayırıq. WhatsApp-ın da ən çox selfisində adam olan şəxs proqramın qalibi olur və 2-3-1 nəfərlər təbii ki, qalib sayılmırlar. Daha çox şəxslər olmalıdır ki, şəkildə siz qalib olasınız. Dünən ilk dəfə idi ki, bizim qalibimiz olmamışdı. Çünki bütün şəkillər tək və yaxud 2 nəfərlik, 3 nəfər belə bir şəkilləri idi. Ona görə bugün çalışın, qalib olun, yaxşı hədiyələr bizdən qazanın. Və mən ilk qonaqlarımızı sizə təqdim edirəm. Deməli,
Başka ülkede dünyaya gelseydi 100% olmasa da 99% rock ulduzu olacak hanım. El arasında sazın anası. Aşık Peri Meclisi'nin en genç üzvü olduğuna göre hemşe ayağı usta kalıp saz ifa etmeyi de öğrenen. Hayvanları atıcılık merkezine baktığı için ilk dinleyicileri atlar olan değerli aşık senetkarımız. Aşık Zülfiye ve oğlu Babek Güluzade duetleriyle el canlı dadlar üzerliğimizi de getirin birden size göz değer. Necesiniz Zülfiye? Hoş gördük sizi. Babek necesin Ezim? Hoş geldiniz. Necəsiniz? Çox sağ olun. Təşəkkür edirəm. Sizi və sizin bu gözəl tamaşaçılarınızı salamlayırıq. Bu gözəl kollektivi salamlayırıq. Bütün həyatınızı salamlayırıq. Və təbii ki, bizi izləyən bütün tamaşaçılarımızı salamlayırıq. Çox sağ olun. Babək, siz necəsiniz? Çox sağ olun Elcan qardaş. Allah razı olsun. Mən də ilk öncə təşəkkür edirəm verilişə dəvət üçün. Allah sizlərin və xalqımızın musiqiçi yoldaşlarımın hər birinin ömrünü bərəkətli eləsin. Gününüz uğurlu olsun. Hər zaman belə gözəl verilişlərdə baxın. Allah sizi qorusun. Mən siz səhnəyə çıxanda dedim tez üzərlik gətirsin, çatdırmadı ifa başladı. Göz dəyər dedim sizə. Gətir bir üzərlik hərrə görüm. Göz dəyər. Vallah indi bilirsən hər şey eləyirsiniz. Göz dəyər. İndi toylarda da eləyirlər onu. Gəl, hə, gəl, gəl, gətir.
Sonra deyirlər ki, bankçılar çıxırlar, anabala gedirlər, toylarda da pul qazanırlar. Cəmaatı bilmirsən mi, hər şeyi danışırlar. Babəkin də başına hər... Ay, sağ ol, sağ ol. Sağ ol, sağ ol. Əyləş, baba, izləmədim. Zübə xanım, əyləşin. Gəl, əyləş, elə sən də burada, ay, babək, ananı yanında əyləş. İndi suallarınız da olarsa, mütləq yazın, göndərin 055-214-0106 bizim nömrəmizə. Yeri gəlmişkən, Babəkin oğlu da buradadır. Bayaq mahnı gedəndə gördüm, nətər əli ilə ritm tutur. Özü də dəqiq tutur, ha. Birazdan göstərəcəm sizə. İndi programın əvvəlində bir məlumat vermişdim tamaşaçılara. Deməli, meyxanaçı xəyyam yoxdur mu? Onun hə dedilər, vəziyyəti ağırdır, xəstəxanadadır. Elə program əvvəlində göndərdi əməkdaşları ora. İndi istəyirəm, Şahin deyir ki, burada bir meyxanası dostları da buradadır. Bir dəqiqəlikdə bağlanaq ora, sonra dönək programımıza. Qoşun, zəhmət olmasa Şahin Cavadsoy bizim programa. Yayındayım. Oktay, dərtli adam oxşuyur, Oktay. Heyecanlıdır, Elcan bəy. Hə, Şahin, buyur, eşitirəm, əzim. Səhətinin... Oktay Kamil yanımızda, bizim dəyərli dostumuz, meyxanaçı buradadır. Özüm o barədə danışacağım, intervyu verəcəyəm. Və deyir ki, səhəti həqiqətən də yaxşı deyilmiş. Yəni, əldə etdiyi məlumat və Oktay müəllimin də təlaşının səbəbi məlumdur. Çünki yaxın dostunun həyat mübarizəsi apardığını öyrənib və nəinki Oktay müəllim, bir çox meyxanaçılar bura axın etməyə başlayır Elcan bəy. Və Oktay müəllim, siz həkimlə danışdınız mı? Nə dedi həkim? Mən bilmirəm, onun vəziyyəti hal-hazırda yaxşıdır və yaxud pisdir. Elcan bəy eşidir sizi. Amma hiss edirəm ki, yəni ona ciddi lazımdır üstünə düşmək. Onun həyatı bizə önəmlidir. Allahdan ona şəfa diləyirik. Nə deyirlər, nə diaqnoz qoyublar həkimlər? Bilmirəm, mən həkimlə danışmamışam. Yəni, heç görüşməmişik də həkimlə. Bəs hardan bilir bu məlumatı? Yəni, eşidir. Hardan bilirsiniz bəs bu məlumatı? Məlumdur da, yəni məlumat bu dəqiqə nə olur, yayılır da. Həm də ki, o bizim qardaşımızdır, təbii ki, belə şeylər elə birinci bizlərə çatır. Mən istəyirəm onu deməyə ki, yəni hamımız maraqlanaq. Bəzən adama bir təsəlli də olsun verirlər ki, yaxşıdır, narahat olmuyor və yaxud evdə... Çünki bu xəbər sosial şəbəkədə yayınlandı. Bəli, ola bilər ki, misəlim də evdəkilər, ailə üzvündə onun bir xəstə adamı olar, o eşidər, stres keçirdər, bəlkə bu səbəbdən biz deyirik ki, yaxşıdır. Amma sözün həqiqəti budur ki, o yaxşı olsa da ona dəstək lazımdır. Özünü qoruyunuz. Milyonlara çağırış edin istəyirsiniz. Mən özüm öz növbəmdə eləyəcəm, qardaşım. Elcan bəy, çox həyəcan yaşayır Oktay müəllim və israrla ətraflı danışmaq istəmir. Amma vurguladığım kimi, hazırda kardiologiya mərkəzinə meyxanaçıların axını başlayıb və yəqin ki, növbəti saat dəyər imkan olsa, yenə də sizinlə canlı bağlı. Təbii ki, təbii ki, normaldır. Allah şəfa versin. Şahin, çox sağ ol. Gecənin bu saatində bizə ən son məlumatları çatdırırsan, amma biraz məyus oldum. Az öncə dedilər, hər şey yaxşıdır. İndi Oktay Kamil deyir, yaxşı deyil. Tək ki, hər şey qaydasında geçsin, yolunda geçsin. Allah şəfa versin. Mən istəmərəm, heç kim xəstələnsin, belə bir şəkildə olsun. Amma belə, hər halda biz ən son məlumatı çatdırmalıydıq və çatdırdıq. Mən isə yenidən Elcanlıya dönəmə növbəti qonaqlarımızı sizə təqdim edirəm. Artıq dünəndən bizim anonsları görürdünüz ATV kanalının efirində. Aha, çox maraqlı bir təqdimat var. Həyatdakı bütün şanslarını 12 yaşında istifadə edən. Heç vaxt gec deyil şüarına inanaraq 54 yaşında da ata olan. Duet ortaqlarının qohumları ilə yola getməyən. Səsinin qızıl fontda olduğunu heç kimə sübut eləyə bilməyən. Dəyərli sənətkar, tacir Şahmalıoğlu və oğlu Şahmalı Taciroğlu Elcanlıdadır dostlar!
Namus şerefi ve zeymence değildir neyi peyç ne firme yolun. Yakşıdan yakşı yol eller içinde, kimseye bir ziyan getirme yolun. Teşekkür ederim. Demeli, Tacir Şahmalıoğlu Şahmalıya ne vəsiyyətlər eləmişdi? Hamısını bir mahnıya sığdırıblar. Qoy, bütün atalar belə məsləhətlər versin onlara. Necəsiniz? Sağ ol, çok yaşlısınız. Sağ ol, qadan. Siz necəsiniz? Teşekkür ederim. Sizi gördük, pozitifləşdik. Maşallah. Biz səni çox istəyirik. Allah sizi qorusun. Üzəri yandırsın sizə də. O üzəri oradan yananda. Qaq üzəri yandır, gözləyir. Bu günləri hamı öz övladı ilə gəlib. Bu doğrudan deyir Zülfiyə xanım. Deyir ki, indi özün tək olanda bir problem olmur. Adam öz övladı ilə, nə bilim, bacısı ilə, qardaşına harasa gedəndə gözləyir deyir adama. Hətta deyir, o vaxt deyirlər ki, çalışın eyni vaxtda da evdən çıxmayın. Hə, o vaxt deyir, elə deyir. Amma o üzərliyin özü stres götürür. O çox gözəl bir şeydir. Qoy bir dənə stresimizi də götürək. Rafonu yandırırsan, hə, yandırıb gətirir indi.
Mikrofon. Əyləşin, hoş gəlmisiniz. Deməli, əziz, gəl, gəl, hə, Rauf, onları sən Allah gözləyər. Hamıya yandır. İyini verir. Deməli, dünənləri görürəm sosial şəbəkələrdə. Aygün Kazımova bir məclisə gəlir, bizim rəqqasə Fatimə də onun üçün yandırır. Oradan dedim ki, əvvəl biz yandırırdıq da, qoy, heç kimə gözləyməsin. Biz də eləyək, niyə də olmasın, hə? Bizim onlardan nəyimiz əskiydi. Biz deməli programın əvvəlində dedik ki, QR koda şəkillər göndərin, selfilər göndərin. Bizim programa baxa-baxa kimin selfisində çox adam şəkli olarsa, daha çox adam olarsa selfidə, o bizdən hədiyə qazanacaq. Deməli bizim dünən yox, sırağı günkü programımız. Daha doğrusu keçən dördüncü gün. Keçən dördüncü günün qalibləri artıq studiyamızdadır. Və mən istəyirəm indi dəvət edim bizim programımıza. Bir tez danışım. Bizim qonaqlanda hədiyəsini təqdim edək. Xoş gəlmisiniz. Çox sağ olun, təbrik edirəm verişinizdə. Biz ailəçamız baxırıq verişə. Allah canınızı sağ eləsin. Tərrəmisiniz, deyən tərinizi silin. Vay, vay, vay. Var, var, vay, verdim. Deyən görüm. Mən eləyirəm, siz danışın. Yox, qadan alın. Haradan gəlirsiniz? Mən Müşrikdən, Müşrik kəsibəsindən. Bu şəkildə sizdə? Bəli. Müşrikdən. Bu həyəcandan tərrəmisiniz yoxsa? Həm həyəcandan, həm qocalıqdan, həm ondan sonra piyada gəlməkdən hamısı. Qocalıqda adam tərriyir. Olur da, hər şey olabilir. Bəs o daim niyə tərrəmir? Hər dəfə bizi öldürür ki, soyuqdur mənə. Daim o boyda yol piyada gəlsir. Qocalanda adam üşüyür. Müşrikdən bura piyada gəlmişsiniz? Yox, müşrikdən yox. Bazardan bura piyada gəlmişsiniz. Hə, bazardan bura. Yaxşı, tərəsdir ki, vaxtında gəlmiş atırım. Özünüzü orada şəkildə görürsünüz, ən arxada. Arxada, bax görsün, qocalığa görə parsalar arxaya. Qocalığa görə salmışlar, utanmışsınız yəqin ki. Bala, elə mən düşməyim, elə gözümü görüb məndə saysınlar. Adınızı bir də? Ədalət. Ədalət müəllim. Gəlin, ədalətli şəkildə göstərim, mən gedim sizin üçün gətirim. Dəyə siz oradan buraya yaxından gəlmişsiniz. Hansını verim sizə? Böyüyünü gətirim. Böyüyünü, boşaldım buraları. Hə? Ay Allah, bir gəlinin cehizi deyə bu. Və bu boyda hədiyə. Bunu ədalət müəllim. Sağ ol, sağ ol. Sizə təqdim eləyirəm. Çox sağ olun. Hər gün bizə baxın. Yox, elə hər gün baxıram. Hə? Hər gün baxıram. Ən çox nəyi xoşdursunuz verilişimizdə? Valla, verilişdə gələn qonaqları da xoşdurəm. Sizin yumor səsli sözlərinizdə xoşdurəm hamısını. Sağ ol, ədalət müəllim. Bax. Bu boyda sənətkarlar oturub burada, canlı görürsən onları. Allah canına sağ olsun. Nə sözüm var deyə, illərlə bəlkə ürəyində saxlamısan ki, ədəb... Tacir müəllimi, mən uşaqlıqdan onun həvəskarıyam. Zülbəyə xanım... Uşaqlıqdan elə deyirsən, Tacir müəllim yaşda səndən balaca deyil. Yox, yaşlı olarıq. Yaşlı olarıq, cavanlıqda deyəndə. Zülbəyə xanımı da təbrik edirəm, oğlu da, ikisini də oğlu təbrik edirəm. Onlar da xoşum gəlir, çox xoş deyirəm. İkisi də gözəl sənətkarlar. Onda bir gün biz tutuzdurmuşuq da. Allah, həmişə tutuzdurmuşuq. Çox sağ olun, ədalətlər. Alqışlarla bizim gözəl tamaşaçımızı.
Eşkısın. Görürsünüz mü sizi necə sevirlər? Verin onu, qoyun mən oraya. Aha. Çox sağ olun, əziz. Ax, bundan ehtiyatlı olaq. Bu həm çörək ağacı olmaqla yanaşı, bizim qədim musiqi alətimizdir. Ona görə onu qorumaq lazım. Dədəmiz. Hə, mütləq. Elgiz, gəl zəhmət olmasa. Elgiz, görürsünüz, bayaq Şahinlə bərabər idi. Çox təşəkkür edirəm, əziyyət vermişdik sənə. Buyur, amma keç öz yerinə, iş işdir. Burada mütləq oxumaq lazımdır. Deməli, şəkillərimiz gəlməyə də davam edir. Mənim üçün artıq bir qalib şəkil var burada. 11 nəfər var o selfidə. Düşünürəm, bundan sonra selfisində 11 nəfər olmayacaq. İndi bizim suallarımız var. Həm Babək bəyə, həm Şahmal bəyə sizə suallarımız var. Siz amma deməyin cavabları. Görək indi övladlar. Nə dərəcədə bu cavablara dəqiq cavablandıracaqlar. Gəlin başlayaq Babək Quluzadədən. Hə, hazırsınız? Babək, götür mikrofonu, suallar verirəm Zülfiyyə xanım haqqında. Zülfiyyə xanım neçə yaşında sənətə gəlib? 14. Düppədüz. Zülfiyyə xanımın sənətdə ilk ustadı kim olub? Deməyin. İlk ustadı mən bilən... Heç kim olmayıb, atası biraz örgəlir. Babası ya babası? Babası. Oğlum bilir, kimdir? Çağırım desin. O bilər. Mən valla Zülfiyyə xanımı elə verilişdən verilişə görürəm, ona görə də. Gəl bura, Renat, gəl bura, gəl. Babəkin oğlunu bir alqışlayın ürəkdən. Gəl görüm, necəsən? Görsən, ata bilmir, indi səndən soruşacam, sən deyəcəksən. Gəl bura, qoy səni görsünlər. Neçə yaşın var, ay Reynat? 8. 8. Hansı məktəbdə oxuyursan? 276. Neçənci sinifdə? 3. Buradan bir salam de görüm öz sinif yoldaşlarına. Salam. Əleykümə salam. Bax, sualı sənə oxuyuram. Bu sualı oxuyuram sənə. Sən düz cavab ver. Zülfiyyə xanımın sənətdə ustadı kim olub? Fərrux. Fərrux dayısı. Gördün, Renat bilir. Deyir dayısı Fərrux. Dayısı deyir o. Düppədüz dedi mi? Düppədüz dedi mi? Düz deyir, bəli. Mənim ilk ustadım Fərrux dayım olubdu. Allah qəni rəhmət eləsin. Amma mən həmişə bu sözü demişəm ki, mən cəmi ustadları özümə ustad hesab eləmişəm. Və Allah dönə-dönə rəhmət eləsin Aşıq Əvəz Safiyeva. Mən toy məclislərinə gedirdim uşaq vaxtı onun yanında. Ancaq özü bilmirdi ki, mən saz çalmağı bacarırım. Hə, bilmirmi? Sonradan bildi ki, mən saz çalmağı bacarırım. Fərrux dayım biraz məşğul olurdu onda. Bax, Renatı bir rəhdən alqışını görürsəm. Həm dərslərini oxuyur, həm də ətrafını Renat get otur. Mütləq, çox təşəkkür edirəm. Görsən, yerindən oradan deyir, Fərrux, sən buradan başa düşmürsən. Atatürk qızıl medalını neçənci ildə alıb Zülfiyyə xanım? Vay, vay, vay. Atatürk qızıl medalı, elə bir medal alıb bu yəni. Əlbəttə alıb. Valla yəni, mənim xəbərim yox. Yəqin evdə olmamışam mən həmin vaxt. Evə bax da, görüb demirsən, amma bu nə medaldır? Yə, Babəki qınamayın da, Babəki. Çünki Babəki onda təzə anadan olmuşdu, ona görə bilməyə bilər. Sonradan böyüyəndə deməyim, amma bu nə qızıldır bizim? Yəqin gizlədiblər də medalı, ona görə mən görməmişim. Qızıl olduğuna görə. Amma yadda saxla 1991-ci ildə. Bəli, bəli, Babəki anadan olan ildir. Elə o vaq olmuş. Elə həmin ildə anadan oldu, ona görə. Zülfiyyə xanımın aparıcısı olduğu verilişin adı nə olub? Ozan Məclisi. Düppədüz. Ozan Məclisi. Yaxşı, bir maraqlı sual. Bunu bütün uşaqlar tapa bilərlər, yəni bütün övladlar tapa bilərlər. Zülfiyyə xanımın ən az neçə maşını olub? Neçə, Renat? Yox, yox. Yox, çoxdur. 8 ya 9. Elə yaxındır, 10-15 maşın olubdur. Gördüyümü deyirəm hələ. Nə, nə? Renat görsən, Renat bütün suallara hazırlaşıb gəlib də. Sakit bəy, ananıza aid olan hansı əşyanı saxlayır? Hansı əşyanı saxlayır Sakit bəy? İlk dəfə Azərbaycan Qadını jurnalı vardı.
şəkili orada çıxmışdı. O jurnal səfərində. Bəli, bəli, bəli. Həmin jurnalı saxlayır. Azərbaycan qadının jurnalı, hansı ki üz qabığında Zülfiyyə xanımın şəkildi. Zülfiyyə xanımın neçə sazı var? Əslinə qalsa bir sazı var. 14 yaşından yəni o sazla səhnələrdə fəaliyyət göstərir. Amma məşq üçün 3 saz. Bir dənə də türk sazı. Plus bir də əlavə türk bağlaması. 4 dənə var. Düpbədüz cavab verirsiniz. Bir sual da var. Zülfiyyə xanımın Tovuzda tikdirdiyi evin qiyməti nə qədərdir? Demə, Renat, demə. Nə qədər de? 2500. 2500. Elə 2500. Vur onu 40'a. 2500 manat. İndi bu dəqiqə nənəyə 3000 verməli mi o evi? Hə, Renat? Sapmıra, sapmıra. 2500 manat. Köhnə pullan deyirik. Hə, köhnə pullan da indi. Bir sonuncu sual. Hansı sənət yoldaşı ilə küsülüdür? Zülfiyyə xanım. Bildiyim qədərilə heç bir sənət yoldaşından küsülülüyü yoxdur. Yəni, yox, var. Onda yəqin təzə baş verib. Yoxsa illərdən bu yana. Nə vaxt olub Zülfiyyə xanım? Valla hələ heç kim deyə bilməz ki, mən kimləsə küsülü olmuşam. Sənət camiyasında ümumiyyətlə mənim heç kimlə problemim yoxdur. Ola da bilməz yəni. Aşıq telli ilə küsülü deyilsiniz? Qətiyyən. Bəs telli deyir mən küsülüyəm. Ya, deməz. Niyə bununla qalma elə danışıqlar mənim yanında? Sən yanında niyə danışıqlar? Telli ilə biz... Renat nənə kimlə küsülü? Gülcüxan gəl yeməyə getmişdik. Renat bilir hamısın. Dəsti xala. Pakizə xala ilə küsülü. Gördünüzmü? Mən Pakizə xanımdan küsülüyəm, Renat. Yo, o çox istədiyidi, demək istədi mən. Çox istədiyini deyir, çox istədiyini. Hə, çox istədiyini deyir. İndi alqışlayaq Renatı. Sonra bax, keçir ki, tam yarısına Renat kömək elədi. İndi Paşsa xalan deyir küsülü. Paşsa xalan yandı. Paşsa xalan küsülüdür, amma sənət yoldaşıdır öldə. Amma küsül olmaq küsülüdür. İndi Şahmalıya suallar verirəm Tacir bəy haqqında. Tacir Şahmalıoğlunun neçə yaşında səsi kəşf olunub? 6. Düpbədüz. Musiqidə ilk müəlliminin adı kimdir? Şahmalı Kürdoğlu. Səhv bilirsiniz. Murad Rızayev, Qarabağ Bülbülləri ansamblinin yaradıcısı. Neçə müğənni ilə duet oxuyub? Üçün mən bilirəm. Bəs əslində neçə olub? Hansı ki efirə çıxmayıb? Şahmalının xəbəri yoxdur o duetlərdən. Elə bir duet yoxdur axı. Duet oxuduğum... Amma ən tutarlısı Fədayi xanımlasından. Bəs ən tutmayan hansıdır? Hansı ki oxudu, evet, dedə, baxdım, getdim studiyaya, qayıtdım evə. Vəfa xanım, Şərifova. Vəfa Şərifova ilə. Ən uğursuz duet odur. Yox, uğursuz niyə ki? Sadəcə onların bir duetim var ondan. Tutmuyub da, yəni oxumusan tutmuyub da. Oxumadık da tutmadı. Bir oxumusan tutmuyub da, yəni ara yerdə baxdım gedib. Get studiyaya, mahnı yazdır, qayıt gəl, hamısı işdir də, valla. Uşaqların boğazından kəsib yazdırırsan axı mahnı. Mahnı elə belə ərsiyə gəlmir axı. Hansı şəhərdə hərbi xidmətdə olub Tacir Şahmalıoğlu? Azərbaycanda olmuyub. Harada olub da, harada? Başqa da bir, Rusiyada. Riqada. Riqa. Riqada. Rusiya da olur. Yox, elə o vaxtdır ya Rusiyada, düzdür. Hə də ərazisi də, hə, Riqa şəhərində. Məktəbi neçənci ildə bitirib? Onu yalan deyərəm. Onu yalan deyərsiniz. Heç özünüz də bilmirsiniz neçə. Ya bilmirəm. Neçənci ildə bitirib? 82-də. 1982-ci ildə. Bunları öyrənək, gələcəkdə soruşacaqlar. İndi mən burada soruşuram. Tacir Şahmalıoğluya uğur gətirən mahnı hansıdır? Dərtliyəm. Düzdür? Ən çox pul gətirən? Uğur gətirən, pul yox, pul yox.
Uğur. Ən çox uğur gətirən Bayat Şiraz'ın. Bayat Şiraz, təbii ki. İndilərdən söhbət edir, yoxsa əvvəllərdə? Uğur, hansı ki? Heç vaxt yaddan çıxmayacaq. Deməli, Taci Şamalının toyu neçənci ildə baş tutub? Toyu 1995 olmalıdır. Düzdür. İlk mahnısının adı nədir? Dekabrın 17-si. Dekabrın 17-si, az qalıb, qeyd eləyərik burada. İlk mahnısının adı nədir? İlk mahnısı Bayat Şirazla başlayıb da. Bəli, düz dediniz. Bəs pulla özü ilk mahnısını neçənci ildə alıb? Onu mən yalan deyərəm. 96. 96-cı ildə. Hansı mahnıydı? Görmüşəm, sevmişəm, istərəm səni. Görmüşəm, sevmişəm, istərəm səni. Görsünüz, hələ də yadınızdadır. Deməli, ona pul verməyə dəyər. Bəx, bəyək Şahmalı onun deyir ki, oxursan tutmuyub. Mən o duetinizi bilmirəm, məsələn. Ondan danışırdı. Bir də sonuncu repertuarında neçə mahnı var? 100-dən çoxdur. 100-dən çoxdur? 100-dən çoxdur, 200-ə qədər. 200-ə yaxındır, bəli, düzdür. Bir də ilk maşınını neçənci ildə alıb bu sonuncu sualdır? 06 olub, səhv edəm, 011. 011, hə, neçənci ildə alıb? Ay, heç nə bilmirik bu. Renatdan da soruşa bilmirəm, deyəcək mən ancaq. Renat, neçənci ildə alıb tacirik maşınını? Bilmirsən? Hə, o dərsdə də yazmırlar ki. Yaxşı ki, özündən bir rəqəm demədi, hələ biz ona şükür. 011 neçənci ildə olmuşdu? 96-da. 96-cı ildə. Renat, bunu mütləq... Onda mən yox idim. Onda yox idim. Yox idim onu. Sonradan öyrəndə denən bu nə maşın idi, gəldi bizim evə. Deməli, belə bir sınaq elədik. İndi baxın. Suallara cavab verdilər. İndi pis, yaxşı cavab verdilər də. Nə bilirdilər, onu dedilər. Əllərində də əsas var idi ki, onda mən yox idim. İndi bir ifadan sonra, bir ifadan sonra valideynlər suallara cavab verəcəklər. Amma biz oyun oynayacaq sizlə bərabər. Şar yadınıza gəlir, patlayan şar. Hə, amma suallara... Oyun oynamayasınız, oyun çıxardasınız. Oyun çıxardacaq. Amma suallara Zülfiyyə xanımdan Tacir bəy cavab verəcək. Görək indi kim uşağını daha çox istəyir. Hal-hazırda, amma istəyirəm proqramın bu yerində ifa olsun. Nə deyirsiniz? Bir mənə oradan deyin görüm, hansı ifa olur? Tacir Şahmaloğlu oxuyur. Hansı mahnını oxuyur? Mahnı gəlsə bilərsiniz. Mənim yarım mahnısı var sizdə. O zaman alqışlarla Tacir Şahmaloğlu mənim yarım səsləndirir canlıda.
Eşk, eşk, eşk. Çok teşekkür ederim. Hacı benim bu güzel ifaya göre. Ve zahmet olmasa indi təqdim edin mənə. Deməli, təhlükəli oyunu sizlə oynuyoruz. Bu nə təhlükədir? Deməli, bu şara birdən hava gəlməyə başlayacaq. Çox sürətli hava axını. Amma, məsələn, Şahmanlının əlində olan da bu şar. Mən Tacir bəyə sual verəcəm. Çətin suallardır, amma kömək eləyəcəm cavablarına. Cavabı tapan kimi təqdim eləyəcəm Babəkə. Babəkən nə oldu Zülfiyə xanım? Sizə sual verəcəm. Çalışın ki, tez cavabını tapasız, ötürəsiz o biri tərəfə, kimin əlində partlasa uduzur. Hə, özdə şişir, yekə nə boyda partlayır. Yox, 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 partlatma. Alqışlarla Şahmanlı və Babəki dəvət edirəm. Meydanın düz mərkəzində. Havası düz, cavabdır, feylansız. Sual şarın havası düz, cavabdır, feylansız. Sual verir, tapmadı, əlimdə şar partladı. Sual gəlir, can, ankarda şişir bir yanda. Sual gəlir, incandan şarda şişir yandan. Dolu şarın havası, bir cavabdır filası. Sual verir, tapmadı, əlimdə şar farklardı. Başlayaq sizdən. Başlayaq. Baxın ha, birdən suala cavab verməz halda şar əlinizdə partlayacaq. Eybi yoxdur. Eybi yoxdur. Mən güvənim. Onda hava gəlsin. Başlasın hava. Başladı artıq. Deməli, Tacir Şahmanlı sizə sual verirəm. Faiq Ağayev neçənci ildə xalq artisti olub? Neçənci ildə? Hə-hə. 2012-də. Biraz aşağı. 2010-da. Biraz da. 2007. Düz damcı qalxın. 2008. 2008, düzdür. Verin Babəkə, Zülfiyə xanım mikrofonu götürün, sizə sual verirəm. Gülyanaq Məmmədova neçənci ildə anadan olub? Ayda. 1972-ci il. Biraz yuxarı. 71. Biraz da. 70. Yuxarı, yuxarı. 73. Düzdür. Təqdim edin. Tacir də cavab verirsiniz. Aktyor Rasim Balayev neçənci ildə anadan olub? Aktyor Rasim Balayev. Neçənci ildə anadan olub? 1955-də. Biraz aşağı. 53. 50-də. Biraz da? 48. Düppədüz. Verin, Babəkə. Azərbaycan Aşıqlar Birliyi neçənci ildə yaradılıb? Bu sual düşməli idi. Tacir müəllimə düşdü Zülfiyə xanım. Ana partladı. Aşıqlar Birliyi 89-90-cı illərdə. Yox, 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 biraz aşağı. 87. Aşağı. 86. Aşağı. 85. Aşağı. 84. Aşağı. 83. Aşağı. 82. 82. Mən o illərdə gəlmişəm deyin. Aha. Suala baxın. Xarı Bülbül Musiqi Festivalı Tacir müəllim. İlk dəfə neçənci ildə Şuşada keçirilmişdir? Neçənci ildə? Bəli. Xarı Bülbül Festivalı 1977-də. Biraz yuxarı. 1980. Yuxarı. 85. Yuxarı. 88. Bir damcı da yuxarı. 89. 89, düzdür. 1989-cu ildə. Zülfiyə xanım. Babək əli ilə şarpatladı. Azərbaycan neçənci ildə Avroviziya musiqi müsabiqəsində qalib olmuşdur? 2000... Yuxarı, 2000-dən yuxarı. 2012. Biraz aşağı. 2010. Biraz yuxarı. 2011. 11, düzdür. Verin. Tacir müəllim bu sualın cavabını 100% tapacaq. Müğənni hissin kəpənəklər mahnısı neçənci ildə paylaşılıb? Açıq yayıma çıxıb. Necə? Müğənni hissin, adı his, kəpənəklər mahnısı neçənci ildə açıq yayıma çıxıb, paylaşılıb? Ooo. Çox gəli sualı. 2015. Yox, biraz yuxarı. 2020. 2020, düzdür. Təqdim edin. Babək, rahat partladı. Adı Nəşar partladı. Hələ, Azərbaycanda yayılmış musiqi alətlərinin neçəsi nəfəslə ifa olunur? Zurna, balaban. Neçəsi nəfəslə ifa olunur? Haradasa... Neçə? 8? Yox, yox, yuxarı, yuxarı. 10? Yuxarı. 11. Yuxarı, yuxarı. Test edin, 13, 14, 15. 11, 12, 13, 14, 15. Yuxarı. 16. 20. Yuxarı. 20. Biraz da. Nə qədər nəfəs aləti... 24-dən biraz aşağı. 23. 23, düzdür. Verin.
Sualı tezləşdirin. Tar aletinin neçə metal simi var Tacir müəllim? Tar aletinin? Bəli. Neçə metal simi? Bəli, neçə metal? 6. Yuxarı. 7. Yuxarı. 9. Yuxarı. 9. Yuxarı. 11. 11, düzdür. Patladı. Ha, patladı. Patlat görüm, nətər patlat. Risk eləmirsən axı, patlat. Yaxşı. Tütəkdə ümumi neçə oyuq olur? Tütəkdə 7 7 olmalı. Biraz yuxarı. 8. 8, bəli. Verin. Xalq artisti Flora Kərimova hansı rayonumuzda anadan olub? Ayda. Flora xanım? Hə? Baş şəhərində? Yox. Şuşada? Yox. O Şəkidə? Yox. Yaxınsız. Biraz qayıdın dala. Qəbələdə? Qəbələdə, düzdür. İndi bilirəm. Zülfiyyə xanım, Beethoven neçənci ildə anadan olub? Çıldaq olan yerində. O, bax, onu bilmirəm. Deyin də, bir rəqəm deyin, kömək edirəm də. 1810 deyil, aşağı. 1805. Yox, çox aşağı gəlin hələ. 1800. 1500 deyin. Neçə? 1700. Heç bilmirəm vallahi. Doğrudan bilmirsiniz? Vallahi bilmirəm. 1700. 1700. 1710. Yox, yuxarı, yuxarı çıxın. 1715. Çox çıxın yuxarı. 20, 30. Aha. 1735. Yox, yuxarı çox çıxın. 1740. Yuxarı. 1700 şarpartladı. Yox. Hal-hazırda havanı saxlayın. Mən indi hal-hazırda böyük təhlükə yanındayım, şarın yanındayım, amma qaldığımız yerdən davam edəcək. İstəyirəm bu yerdə təşəkkürlərimizi səsləndirim. Təbii ki, saç düzümümə görə, görürsünüz, hər dəfə yenə əlimi vururam saçma. Agilə təşəkkür eləmək istəyirik. Agil Hacızadə hər gün bizim üçün bax belə gözəl saç düzümləri hazırlayır. Siz də müraciət edə bilərsiniz bizim əzizimiz Agilə. Telefon 051-459-18-88-dir. Agil, çox sağ ol. Və təşəkkür geyimə görə, görürsünüz, Elatusdan yeni kostümlarımız gəlib, təzə çəkimizə uyğun. Elatus Mimoda evinə buradan təşəkkürlərimi səsləndirəm. Ünvan Mirəli Qaşqay küçəsi 162, əlaqə 050-491-66-66-dır. Elatusun təzə binasının ünvanıdır bu, 5 mərtəbəli binanın ünvanıdır. Siz də belə gözəl əyninizə qutu kimi oturan kostümlar əldə edə bilərsiniz, təbii ki, Elatusdan. Baba, bir nömrədir, gördünüz, Elatus. Mən Şahmalı... Bəli, Elatus bir nömrədir. Bəli, baxan kimi bildim ki, Elatusdandır. Təşəkkürlər, Elatusa. Sadiqəmi. Özü tikir, hə. Bir gün aparaq Elatusa, bir gözəl bir kostüm Babəkin əyninə mütləq lazımdır. Gəlin, bu gözəl şar oyunumuz isə qaldığımız yerdən düşünürəm ki, davam eləyə bilər, hə? Dostlar, nə fikirləşirsiniz? Qaldığı yerdən davam elədi. Çəkin bunu. Bu kimin qisməti idisə? Yusif partladı. Yusif partladı. Yusif partladı. Kimin qisməti idisə qaldığı yerdən davam eləmədi. Yox, suallarım qalmışdı. Hələ istəyirsiniz suallarımı belə səsləndirin. Bax, reklam arasında Reynat mənə deyir ki, sən sualların deyir, cavabını məndən soruş, mən hamısını deyim də. Görürsünüz. Gəlin, mənə də deyir ki, ana partladığım şara deyir, o da qoş burada. Yox, maşallah, mən sizə bir şey deyim. Bir gün ayrıca proqram eləyəcəm. Siz yox, Reynatı çağıracam bu proqrama. Mən sizə sözü, valla, maraqlı... Maraqlı oyunlar eləyəcək ondan. Çünki çox aktivdir maşallah. QR kodumuzun qalibi hazırdır dostlar. Hə, zəhmət olmasa onu da gətirin ekrana ki, göstərək sabah gəlib hədiyələrini bizdən buradan götürsünlər. Hansı şəkil idi bizim QR koda gələn selfilərdən? Ay maşallah. Bu selfidə 1, 2, 3, 4, 5, 6, 7, 8, 11 nəfər var bu selfidə. Fonda da Elcanlını görürsünüz. Aha, sabah mütləq gəlin, hədiyənizi bizim proqramdan götürün.
Mən sizi ürəkdən təbrik edirəm. Hər gün belə gözəl hədiyələr təqdim etməkdən yorulmuram. Sual ver, tapsam o hədiyələrin birini götürəcəm amma. Boşdur. Bu dəqiqə. Gör, nə yapar baba? Elə bir sual taparsan. Bu dəqiqə bir sual təqdim edirəm. Elə bir sual taparsan ki oradan. Elə çox rahat bir sual verirəm. Üzeyir Hacıbəyov neçə yaşında Ağcabəddən Şuşaya köçüb? Tapın aparın hansını istəyirsiniz. Neçə yaşında? Ağcabədidən Şuşaya köçüb. 35. Neçə? Valla bu kişiyə hədiyə düşür. Yerdən deyir 3 yaşındayım. Renat gəl bura. Hüseyə, Hüseyə. Gəl bura Renat. Hardan bilirsən? Öyrənmişəm. Öyrənmisən? Sənə niyə maraqlı olub Üzeyir Hacıbəyov neçə yaşında Ağcabəddən Şuşaya köçməsi? Bizim kitabda var idi ona görə. Sizin kitabda var idi? Hə. Ay maşallah. Ay o üzərliyi yandırın bu uşağa göz dəyəcək. Götür bu sənindir. Denən tacirəmi tapsaydın sən udardın. Tacirəmi tapsaydın sən alardın. Al xoşun olsun bala. Alqışlı bax e. Valla düz tapdı ha. Allahın da olsun düz tapdı. Yəni bu rəsmi məlumatdır. Bütün kitablarda var, hə, hər yerdə var. Arinat, mən səni belə bilmirdim. Ay, səni qadan alaram, hə. Görürsən mi, nənəsin? Toba elə bilirəm, mən də gülürəm bayaqdan ki, bunu ağlına gələn danışdı. Yox, düz tapdı, ona görə çağırdı. Eşq olsun sən, Arinat. Dostlar, bir elə söz yoxdur, var. Zəhmət olmasa, hə, bu... Mahnının sözləri buradadır. Mahnının sözləri buradadır. Hansı mahnıdır? Mən də tapdım, mənə 3.1 dedim. Sən niyə mani? Mütləq indi Tacir mənim. Mən sizi hədiyəsiz yola salmaram. Bir maraqlı oyun eləyirik sizdən. Bunu sən Allah biraz yuxarı qaldırın. Sözləri tam dəyişər. İfaçının ürəyinə xalqışər. Yoxdur bu mahnı yatay, bu da sizdən bizə pay. Biz başladıq səndə say. 1-2-3 Lay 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 La la lay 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 La la lay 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 La la lay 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 La la lay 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 La la lay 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 La la lay lay Bir, bir, bir. Bu mikrofon çox yaxşıdır. Bunu oxumaq üçün hazırlayın. Gözəldir, bax. Görürsünüz, deyir səsin gözəldir. Rav, sabahdan bunu çıxart. Tacir müəllimi alqışlarla dəvət edirəm bura. Deməli, Tacir müəllimin bir mahnısı var. Dərdliyəm. Məşhurdur da, heç-heçdir. Dərdliyəm, dərdimi. İndi onun sözlərini bugün dəyişdik. Mahnının adı Kefliyəm. Tacir müəllim, onu canlı oxuyacaqsınız. Sözlərini bugün dəyişmişik, daha yumoristik formada. Hazır, musiqi hazırdır bizdə. Elə? Musiqi hazırdır. Tacir müəllim, buyurun mikrofonu. Niyə ki, bu canlı oxuyaqdır? Canlı? Hı. Olsun canlı. Do. Do. Bildiniz hansı mahnıdır? Do. Demişdim bir daha vurmayacağım İçkiyə bir yol qutaracağım Demişdim bir daha vurmayacağım İçkiyilə bir təmur qutaracağım Metroya düşəcəm, dayanacağım
hamıya kaynayıp karışacağım. Metroya düşeceğim, dayanacağım. Hamıya kaynayıp karışacağım. Kefliyem, bilmirem kime söykenim. İçimden yandırır bir içimenim. Bakır alttan alttan yol yoldaşlarım. Biri de görmeyin koluma benim. Bakır alttan alttan yol yoldaşlarım. Biri de girmeyin koluma benim. Metrodan çıkmışam, gidirem eve. Özümü sıkmışam, aşmayı yerem. Metrodan çıkmışam, gidirem eve. Özümü sıkmışam, aşmayı yerem. İçtiğimi konuşun bilmeyecektir. Kefli olduğum an gülmeyecekti. İçtiğimi konuşun bilmeyecekti. Kefli olduğum an gülmeyecekti. İçimde yandırır bu içimeli. Bahır alttan alttan yol yoldaşlarım. Biri de girmeyiş koluma benim. Bahır alttan alttan yol yoldaşlarım. Biri de girmeyiş koluma Mahmut Şeyh ömür boyu her şeyi sesiyle elde edeyim. Sesiyle. Ona göre de hediye mütrek təqdim eləmək lazım deyə Tacir Bey. Teşekkür ederim. Doğrudan dostlar, hiç özümüz de bilmeden programın sonuna geldik, çıxdıq. İndi bana deyirler bir dəqiqəmiz qalıb. Mən sizə təşəkkür edirəm. Çox ifalarımız qaldı nə qədər. Biz necə edək? Bir gün bir dənə də belə veriliş eləyək, hə? Sizdən elə bil yarımçıq oldu verilişimiz. Hə, Renat? Amma Renatsız. Renat bir problem yoxdur da. Renatın telefonunu alın, biz onunla danışaq. Sizdən sən danışarıq sənlə. Bir gün atanı da götürərsən nənə də, hə? Sonra Tacir əmiyə də zəhm vurarsan Şahmalıya da. Mütrək, deyir problem yoxdur. Deyir, amma elə sal, dərs günüm olmasın. Mən təşəkkür edirəm sizə. Çox sağ olun, gəldiniz, qonağımız oldunuz. Elcanlı sona çatdı. Mütrək bu verilişi bir də sizə təqdim eləyəcək. Bugünlük bu qədər, sabah görüşərik inşallah. Hələlik dostlar.